Rəs Moskva, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il, eləcə də 11 yanvar 2021-ci il üçtərəfli razılaşmalarının bütün müddəalarının qeyd-şərtsiz icrasının tərəfdarıdır. Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova ənənəvi həftəlik briefingdə belə deyib. Zaxarova qeyd edib ki, bununla Bakı və İravan arasında qarşılıqlı münasibətlərin, o cümlədən ikitərəfli mürəkkəb məsələlərin normallaşması üçün lazımi şərait yaranacağını düşünür. Xarici İşlər Nazirliyi rəsmisi briefingdə Rusiya, Azərbaycan və Ermənistan dini liderlərinin Moskva görüşünə də toxunub. Kontakta между религиозными лидерами поддерживаются на протяжении Dini liderlər arasında təmaslar 10 illiklər ərzində dəstəklənir. Onlar öz etimadlığı ilə fərqlənir. Əlbəttə, biz görürük ki, bu unikal formadır və konfensiyalar arası qarşılıqlı anlaşmanın dərinləşməsinə xidmət edir. Oktyabrın 13-də Moskvada keçirilmiş görüş Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına, Cənubi Qafqazda ümumi mühitin sağlamlaşdırılmasına xidmət edəcək.